Yaxşımsızlar dostlar, mən Qasad Uslanlar Davutcan. Bugün sizlərə keyin paçaqını çoğuz göz payay. Keyin paçaq soğa vaxta peyni. Piçaqını tətürələr kisələməzə. Hər gəz qolumuz tərəbkə. Piçaq qarab qas bulmaydı. Piçaq sağandikin, şu acıraydıqa ya. Aç peyninki üst tərəbdən çıxıdı. Piçaqın acırt boğandikin, avalətə inək görülənlər. Maya da bir girəb, alıq saman alə çıxıdı, piçadın yumlaq sasanla, yumlaq aldı. Açızla acıraydı, andıki ma tuğrusunu kol müzülənə, kol müzülən bassaq tuğrusu acıraydı. Piçadın paltuğa vaxtımızda, şu kazıqdan qap oturuz usaq, yaxşı çıxıdı. Qasavlıq nə ügün işinə xalaydıqan dostlar, mən qoşulunla. Sizlərinə yenə qoyunin ki, qandaq yerini buz işini üyəngənlər bə. İnkasarını yıllab qoysanlar, mən kilaqını yıllab birmə. Bizdən ornumuz yəkən Naya Xanli Bazarda. Dükkan kilişanlarının qızın qarşılımıza.